Mürəkkəb funksiyanın tapılmasına ait misala baxaq. 1 bölək kök altında 2 y üstə gələk 3 funksiyasının törəməsini tapın. Bu mürəkkəb funksiyanın törəməsini mən yazıram. 2 y üstə gələk 3 üstü mənfi 2'də 1. Yəni kökün dərəcəsini köksüz törəmə qüvvət şəklinə salıb törəməsini tapanda daha asan olur. Eyni zamanda məxrəcdən kəsirsiz şəklində yazanda kəsirdən azad edəndə mənfi qüvvət üstünə çevirdik. Yəni bu şəkildə salıb mürəkkəb funksiyanın törəməsini tapırıq. İndi birinci qüvvətin törəməsi kimi baxaq. Yəni qüvvət üstü vuraq. 2x plus 3. Bunun üstü mənfi 2'də 1'den 1 çıxanda nə qalır? Mənfi 2'de 3. Bunu yazdıq. Buraq bir dəfə də nəyin törəməsi? 2 kız üstə gələk 3'ün törəməsi bərabərdir. Yine yazıram mənfi 2'de 1 qalır. 2 kız üstə gələk 3'ün üstü mənfi 2'de 3 qalır. Buraq. Bunun türəməsini tapanda 2 kısım türəməsi 2 eləyir. 3'ün türəməsi de 0 eləyir. Buraq 2 bərabər sadələşməmizi aparaq. Deməli, bu 2 ilə də bu 2 ixtisar gedir. Qalır nə? Mənfi. Bunu da məxrəcə salsaq. 1 bölək. Kök altında. 2 ilk üstə gəlir. 3'ün nəyi? Kubu. Yəni, bax, bu 2, bu 2. Buradadır. Ona görə də nədir? 2 yazılmır. Kökün dərəcəsi 2 olanda yazılmır. Kök altı ifadənin dərəcəsi də 3'dür. Yəni, mənfidən azad elədik. Mənfi üslü qüvvətdən. Ona görə kəsir. Məxrəcə düşdü. Vəssalam.